Türkiyəli professor Ərhan Tənəkçi oğlu Çində koronavirusdan vəfat edən insanın ağ ciyərinin görüntüsünü paylaşıb. Professorun sosial media hesabındakı bu paylaşımı insanları heyran etdirib. Biqaz Media Posta istinadən xəbər verir ki, həkim paylaşımında bunları qeyd edib. Bu koronavirusdan dünyasını dəyişən insanın Ağdırıdır. Çinli olan bu şəxs 66 yaşındadır və uzun müddətdir siqaret çəkib